Azərbaycanın tanınmış ictimai-siyasi xadimi, görkəmli jurnalist, Azərbaycanın dünya dövlətlərinə tanıdılmasında əvəzsiz xidmətləri olmuş Ceyhun Hacıbəylinin xalqımızın tarixindəki rolunu və Azərbaycan dövlətçiliyi qarşısındakı xidmətlərini xatırlatmaq məqsədi ilə bu yazını oxuculara təqdim edirəm. Tanınmış ictimai-siyasi xadim olan Ceyhun Hacıbəyli Azərbaycanın ictimai-siyasi fikir tarixində mühüm yer tutmaqdadır. O həm də Azərbaycanın böyük bəstəkarı Üzeyir Hacıbəylinin doğma qardaşıdır. Ceyhun Hacıbəyli 1891-ci ilin fevralın 3-də Şuşada anadan olmuş və ibtidai təhsilini tanınmış jurnalist və incisənət xadimi Haşim bəy Vəzirovun müdür olduğu məktəbdə, orta təhsilini isə Bakıda almışdı. 1908-ci ilin yanvarın 12-sində Hacı Zeynalabdin Tağıyev teatrında Üzeyir Hacıbəylinin Leyli və Məcnun operası tamaşaya qoyuldu. Tamaşada iştirak edən Ceyhun bəy İbn Salam rolunu oynayırdı. Ceyhun Hacıbəyli orta təhsilini Bakıda tamamladıqdan sonra qardaşı Üzeyir bəy ilə Əli bəy Hüseynzadənin müdür olduğu Saadət məktəbində müəllim vəzifəsində çalışmışdı. Sonradan Ceyhun Hacıbəyli milyonçu Murtuza Muxtarovun vəsaiti ilə Peterburq Universitetinin hüquq fakültəsində oxumuşdu. Bu universitetdə təhsil aldıqdan sonra 1909-cu ilin yayında Fransanın paytaxtı Parisə getmiş, Sarbon Universitetində və Siyasi Biliklər Məktəbində oxumuşdu. Ceyhun Hacıbəyli 1916-cı ildə Parisdə təhsilini başa vurduqdan sonra Bakıya qayıtmış və Kaspi qəzetində çoxlu sayda məqalələr çap etdirmişdi. 1917-ci ildə Rusiyada baş verən fevral burjuva inqilabından sonra Ceyhun Hacıbəyli rus dilində nəşr edilən İttihad və Müsəlmanlıq qəzetlərinin redaktor olmuşdu. 1918-ci ilin mayın 28-də Azərbaycan Xalq Cumhuriyyəti yarandıqdan sonra Ceyhun Hacıbəyli yeni formalaşmaqda olan dövlətin təbliğat sisteminin əsasını qoyanlardan biri oldu. 1918-ci ilin sentyabrın 15-dən onun və Şəfi bəy Rüstəm Bəylinin redaktorluğu ilə birlikdə iki dildə Azərbaycan və Rus dillərində çap olunan Azərbaycan qəzeti nəşr edilməyə başladı. Bu qəzetin nəşri haqqında Ceyhun Hacıbəyli 1951-ci ildə Almaniyanın Münhen şəhərində Əbdürrəhman bəy Fətəli bəy Düdənginskinin redaktorluğu ilə Azərbaycan və Rus dillərində nəşrə başlayan Azərbaycan jurnalında yazırdı. Məqsədimiz milli birliyi qurmaqdır və birlik mühacirətdə başlamalıdır. Bütün Azərbaycanlıları bila istisna bu birliyə dəvət edirik. Zatən Azərbaycan başlanğıcda həmin birliyin simvolu idi. Azərbaycan milli bir orqan idi və feylən rəsmi hökumət heyətinin rəy və mülahizatını izhar edəcəyinə öz yolunu sərbəstcəsinə cızıb kəndi öz qənaətini bəyan edərdi. Bu xüsusda vaxtında nəşriyyat işləri ilə məşğul nazirlərimizdən rəhmətlik Nəsib bəyin geniş nəzərliyini, təbiətinin nazikliyini və ona məxsus məlumatlığını hörmətlə analım. Kəndisi firqəsi olduğu halda, hökumətin rəsmi orqanını firqəsi olmayan bir şəxsə həvalə etməsi həddi zatında simvolik bir jestdir. Onun üçün millət firqənin önündə gəlirdi. Azərbaycan qəzetinin ilk sayı 1918-ci ilin sentyabrın 15-də Gəncədə Yelizavetpol qubernatorunun mətbəsində çap edildi. 1918-ci ilin noyabrın 28-dən qəzet Azərbaycan dilində Ceyhun Hacıbəylinin, rus dilində isə Şəfi bəy Rüstəm Bəylinin redaktorluğu ilə nəşrini davam etdirib. Qəzetdə Ceyhun Hacıbəyli Dağıstanı imzası ilə Tarixi Gün Bakının Qurtuluşuna həsr edilmiş adlı məqalə çap etdirmişdi. 1919-cu ilin dekabrın 28-də Azərbaycan hökuməti Parlamentin Ağsaqqallar Şurası üzvlərinin iştirakı ilə Paris Sülh Konfransında iştirak etmək üçün nümayəndə heyətinin tərkibini müəyyənləşdirdi və Ceyhun Hacıbəyli də oraya daxil edildi. Azərbaycan qəzeti Ceyhun Hacıbəylinin redaktorluğu ilə sonuncu dəfə 1919-cu ilin yanvarın 15-də çap edildi. Bu, Ceyhun Hacıbəylinin Azərbaycanda son fəaliyyəti oldu və o bir daha vətənə qayıda bilmədi. Bu haqda isə sonradan 1951-ci ildə mühacirətdə nəşr etdiyi Azərbaycan jurnalında bu sözləri yazacaqdı. Bundan 32 il əvvəl idarə etdiyim Milli Azərbaycan qəzetimizi istəkli qardaşım Üzeyrə həvalə edərək yeni bir vəzifə ilə Avropaya gəldik. Yeni təşkil etdiyimiz Azərbaycan dövlətini başqa mədəni millətlər və sülh konfransına toplanmış böyük dövlətlər tərəfindən rəsmi surətdə tanıtdırmışdıq. Misyonumuzun 3 ay sonunda bitəcəyini zənn edirdik. Ceyhun Hacıbəylinin də daxil olduğu Azərbaycan nümayəndə heyəti 1919-cu ilin əvvəllərində böyük çətinliklə Parisə getdi. Onlar qısa müddət ərzində Azərbaycanla bağlı 3 kitab və 12 informasiya bülletini çap edib Avropa ictimaiyyətini məlumatlandırdılar.
1919-cu ilin sonlarında Ceyhun Hacıbəylinin fransız dilində nəşr edilən Birinci Müsəlman Respublikası Azərbaycan məqaləsi çap olundu. İki çap vərəqi həcmində olan bu məqalədə yığcam, lakin çox məzmunlu formada Azərbaycanın tarixi, coğrafiyası və inkişafı haqqında məlumat verilmişdi. 1920-ci ilin yanvarın 11-də Azərbaycan defakto olaraq dünya dövlətləri tərəfindən tanındı. Bu böyük hadisənin baş verməsində Ceyhun Hacıbəylinin də böyük xidməti olmuşdur. 1920-ci ilin 27 aprelində Azərbaycan Rusiya bolşevikləri tərəfindən işğal edildikdən sonra nümayəndə heyətinin digər üzvləri kimi Ceyhun Hacıbəylinin Azərbaycana qayıtması mümkün olmadı. Ceyhun Hacıbəyli Fransada qalıb Azərbaycanın Rusiya bolşeviklərindən azad edilməsi uğrunda mübarizə apardı. Ceyhun Hacıbəyli Azərbaycanın tarixi, mədəniyyəti, ədəbiyyatı ilə bağlı məqalələr yazıb Fransa ictimaiyyətini bilgiləndirirdi. 1920-ci illərdə o, Üzeyir Hacıbəylinin Arşın Malalan əsərini fransız dilinə tərcümə edib tamaşaya qoydu. Ceyhun Hacıbəyli 1926-cı ildə Azərbaycan Teatr adlı məqalə yazaraq çap etdirib fransız oxucularına Hüseyn Cavid, Cəfər Cabbarlı kimi məşhur dramaturqların yaradıcılığı haqqında məlumatlar verdi. Bundan əlavə o, Almaniyanın Münhen şəhərində Azərbaycan və rus dillərində nəşr olunan Azərbaycan jurnalında müxtəlif yazılar çap etdirdi. Ceyhun Hacıbəyli mühacirətdə olduğu dövrdə Qafqaz xalqlarının təmsilçiləri ilə də tez-tez görüşür, müxtəlif tədbirlərdə iştirak edirdi. 1936-cı ilin dekabrın 9-unda Parisdə 3 Qafqaz Respublikası Şurasının müstəqil Qafqaz Komitəsi üzvlərinin iştirakı ilə keçirilən iclasında Ceyhun Hacıbəyli də vardı. Qeyd edək ki, Ceyhun Hacıbəyli 1920-ci ilin 27 aprelindən Azərbaycanın işğal edildiyi vaxtdan başlayaraq bolşevik rejiminə qarşı kəskin siyasi mübarizə aparırdı. Bununla əlaqədar olaraq mühacirətdə yaradılan təşkilatların fəaliyyətində onun imzasına tez-tez rast gəlmək mümkündür. Ceyhun Hacıbəyli Azərbaycan Xalq Cumhuriyyəti dövründə xaricdə təhsil almağa göndərilmiş və Azərbaycan işğal edildiyinə görə maddi köməkdən məhrum edilən tələbələrə də qayğı göstərirdi. Azərbaycan Respublikası Salman Mümtaz adına Dövlət Ədəbiyyat və İnsanət Arxivində saxlanılan 648 və 649 sayılı fonlardan Əlimardan bəy Topçubaşov və Ceyhun Hacıbəyli arasında olan yazışma və qeydlərdən də onların mühacirətdəki fəaliyyətini öyrənmək mümkündür. İkinci Dünya Müharibəsi illərində Ceyhun Hacıbəyli Almaniyada Azərbaycan Milli Birlik Məclisinin yaradılmasında yaxından iştirak etdi və Əkbər Ağa Şeyxülislamovla Əbdürrəhman bəy Fətəli Düzənginski ilə birlikdə həmin təşkilatın rəhbərlərindən oldu. İkinci Dünya Müharibəsindən sonra Ceyhun Hacıbəyli Azərbaycan mühacirlərinin fəallaşması istiqamətini çalışdı. Onun 1945-1950-ci illərin əvvəllərində tanınmış legioner və mühacir Əbdürrəhman bəy Fətəli Düzənginski ilə yazışmaları bu mənada faydalıdır. Ceyhun Hacıbəyli Sovet rejiminə qarşı aparılan soyuq müharibə dövründə də fəallıq göstərdi. O 1951-ci ilin noyabrında Almaniyanın Wiesbaden şəhərində keçirilən konfransda Azərbaycanın təmsilçisi olaraq iştirak etdi. 1952-ci ildə Amerika Birləşmiş Ştatları dövləti Sovet rejiminə qarşı təbliğat işini gücləndirmək məqsədi ilə Münhen şəhərində SSR-ni öyrənmə institutu yaratdı. Bu institutun müxtəlif dillərdə dərci jurnalı çap olunurdu. Ceyhun Hacıbəyli həmin institutla sıx əməkdaşlıq edirdi. Bunun nəticəsi idi ki, həmin institut 1959-cu ildə Ceyhun Hacıbəylinin Azərbaycanda İslam əleyhinə təbliğat və onun vasitələri adlı kitabını rus dilində çap etdi. Ceyhun Hacıbəyli qürbətdə olduğu 43 müddətində həmişə Azərbaycan haqqında düşünmüşdür. Burada onun yaxın qohumları, dostları yaşayırdı. Bu mənada qardaşı Üzeyir Hacıbəylinin onunla yazışmaları çox təsirlidir. Üzeyir Hacıbəylinin Bakıdan Ceyhun bəyə yazdığı ilk məktub 1919-cu ilin 19 martına təsadüf edir. Bu məktublardan məlum olur ki, Üzeyir Hacıbəyli qardaşının Bakıya qayıtmasına çalışırdı. Üzeyir Hacıbəylinin Ceyhun bəyə ünvanladığı son məktub 1927-ci ilin 26 fevralına aiddir. Çox ehtimal ki, Sovet dövləti sonradan onların yazışmalarını dayandırmışdı. Ceyhun Hacıbəyli başqa mühacirlər kimi mühacirət həyatının ağır şərtləri altında yaşamağa məcbur olmuşdur. 1932-ci ildə təhsil haqqını ödəyə bilmədiyindən Ceyhun Hacıbəylinin oğlunu dərslərə buraxmırdılar. Bununla əlaqədar Əlimardan bəy Topçubaşov da zəmanət məktubu ilə məktəbin direktoruna müraciət etmişdi. Ceyhun Hacıbəyli 1962-ci ilin oktyabrın 23-də Parisdə vəfat edib.